Cibel Parfüm'ün ve Aviasyon Nöktaz'ın baş sponsorluğuyla sürpriz seriyalı başladı. Sponsor Moby Home ve Patricia Nail School. Evde, yine bu evde, yine bir yerde yılıştık biz. Geldik, konuk tek üstlük, uşak tek sonda barıştık biz. Biri satacaktı, biri olacaktı, sen olacaktı, benim olacaktı. Sonunda bilmem kime kalacaktı, sürpriz dolu biri. Biri geleceydi, biri gideceydi, genellere bir şey göz göreceydi. Besle vakta kim bir devam edeceydi, sürpriz dolu biri. Sürpriz dolu biri. Min dəfə dedim, min dəfə dedim ki, bu maşın benzinidir, bax. Baba, gözləş yaxşı, bax, qalmışıq yolun ortasında, gələn gedən də üzümüzə tükürür ki, kül qoyun təpənizə, bu boyutda maşın sürürsünüz, benziniz yoxdur. Günah səndə deyil, əzizim, günah səndə deyil. Günah məndədir ki, mən getdim bütün pulumu dəpiyinə kimi tökdüm bu dranqletə. Elə danışırsan ki, pulumu tökdüm dranqletə. Elə bil, pulza tökmüsən, qardaşlarım alıb göndərib də Moskvadan. Pah, Moskvadan az, qardaşlarım. Qardaşlarım deyim, şuna zəng saturu verəmirlər. Dünən zəng eləmişdilər. Nə deyirlər? Salam dedilər, səni soruşdular, özü çox darıxıblar. İnan, inan, elə mən deyilə darıxmışam. Dörd gözdən bütün gün gözləyirəm ki, Moskvadan gələcəklər, mən də gülçəklə çıxacam, qavaqlarına deyəcəm, qardaşlarım gəlir. Sonra nə deyirlər? Heç nə, soruşdular ki, vəziyyətiniz necədir? Pulunuz, paranız varmı? Ay, sağ ol, sən nə dedin? Dedim, pulumuz da var, paramız da var. Kül qoyum sənin təpənə. Az buna vəziyyət deyirsən sən. Vəziyyət deyirsən, buna bezini tutarıb qalıbsan yolun ortasını deyil. Sənin o bığı burma qardaşın var, yeçə. Bizim toyumuzda iki putulka eşşək kimi içib dədənin qucağına alıb ana mahnısız zakaz vermişdi. Niməti deyirsən? Ay, görüm onun nimətsiz qalsın. Ay, sol. O bizim toy günümüzdə, o gecə saat 1-də biz restorandan çıxıb evə gedəndə arsız-arsız gəlib, arsız-arsız bizim yataq otağımıza girib demədi ki, yəni, problemimiz varsa Moskvadan hər ay özüm göndərəcəm, həll edəcəm. Hanı? Hanı? Bax, bax, o dediyi sözlər hanı? Ay, sol, o içəndə elədir də. Ağzım danışığımı bilmir ki. Ha, bilmir. Qoy danışsın onda. Qoy danışsın, mən axırda danışacağım. Darıxma, qoy bir dənə mən bezin tapım. Hayca, mənim gözəl nənəm. Ay, bala, səhərdən adəsiz maman götürmüydü. Ay, nənə, yaddan çıxıb sənə demək. Atamı götürdüm, mamam çıxdılar, getdilər Yesenudkiyə, bir aylıq. Ay, bala, özümü pis hiss eləyirəm. Deyirəm, nəsə olar olmaz, yaşladımam da. Axı, bu evdə sizin də payınız var. Durun, bir gəlin mənim yanıma. Çox narahatam. Nənə, narahat olma, biz demək olar ki, hal-hazırda yoldayıq və çatırıq. Gəlirik, gəlirik. Ay, ürəyim, mən bayaqdan özüm sana demirdim. Mənim bagajımda dar günə saxladığı bezim var. Tökək tez fitilliyək, nənən gülə getdik gəl. Elvurs qardır. Bəli. Bu sənətdə irəli getmək üçün mənə haradasa 40-50 min miqdarında pul lazımdır. 40-50 min? Hə. Ha. Əgər 40-50 min təşkil etsən, sənin nəslinin, kökünün, soytarının, vardasının toyunu şəxsən özüm aparacaq. Al, ha, səsim oxuma, var, ha, mənim. Ha, səsim ha. Var. Sən nə bu? Gönə deyirəm. Bax, mən sənə yalandan nə deyim? Mənim 40-50 minim yoxdur. Yoxdur, amma mənim Qazaxda bir dənə qəşəng kafem var. Görüş kafesi. Belə söyləmə, ağlıma başqa şey gətirmə. Kafe bilirsən nə? 2 manata şokoladla çay. Pletka şokoladla. O qəşəng deyirdi. Gələ bir ki, hər həftə sən orada bir iki ağız oxu. Qazaxda. Qazaxda da, Qazax haradır ki mən? Qazax burdan bura. Oxu bir kağız, kimsə qabağa çəkər də səndə, mən 50 min orada çəkməcəm. Hay can nənə! Mənim sevimli müğənni nəvəm, dur gəl bizə. Mən nəsə özüm yaxşı hiss eləmirəm, vəziyyətim pisdir. Sənin də burada haqqın var. Tez gəl oğlum, gözləyirəm. Nənəm, nənəm, nənəm. Ay, mənim Yasəmən nənəm. Nənəm, oy, nənəm, oy, nənəm. Ay, nənə, adın o qədər uzundur ki, mahnıya da girmir, Sağ ol, qardaş. Kafenin cavabını denən, ha, mənə? Silinjeks də var. 2 manatdır, 2 manat. Adaqlar, uşaqlar. Adaqlar, uşaqlar. Adaqlar. Üzülə sağ edeyim, məllim, deyəmə.
Haycan ay mənim Instagramda cavan qızların şəklinin altına mənim əndama baxıb vurulasınız yazan nənəm. Nə qalırsan ağız? Nə edirsən? Yaxşı, yaxşı, az danış. Haradasan, nə edirsən? Ay, harada olacağam, toydayam da ha. 400-500 dəfəlik toydayam, konsert verirəm. Nə olacaq, özümü pis eləyirəm. Səhərdən vəziyyətim yaxşı deyil. Bu boyda ev, mülk, boş qalar. Axı, sənin də burada payın var. Dur, gəl bura görüm. Ay, nənə, gəlim, deyilsin, gəlim, nənə. Elə bu yaxınlardayım, 2-3 saatdə yanındayım, narahat olma. Yaxşı mı? Gəlirəm, ay. Davay, öpürəm, aynən, özünə yaxşı baxın. Salla, üzrə hesab eləyin. Elə yol çıxıram, yol üstü bir 2-3 dənə xiyardan, karasaskadan götürüm. Sağ olun, Allah razı olsun. Hoş geldiniz mənim gül balalarım. Həmişə siz gələsiniz, orada niyə durmuşsunuz? Gəlin, keçin içəri. Bu gedirəm sənə həkimə aparaq. Yox ay bala, mənim elə həkimlərim sizsiniz. Bilmək olmaz, bugün varam, sabah yox. Nə vaxta planlaşdırsan? Nəyə bala? Həkimi deyirəm, o deyirsən həkimə görür, o həkimi deyirəm. Səni gördüm həkim. Ha, bir dənə, bir dənə, nə olur be? Aynə, sağ qurban ol. Seyrəm. Nə oldu, elə bir konservatör adadılar, hərə bir tərəfdən uğurluyor. Ne besin? Bir kəndən başına düşürsəz. Abala, sizi bura yığdım ki, yaşlı adamam da bilmək olmaz. Büyünü sabahlığam, nəsə başıma bir iş gələr, ay bala. Hər kəsin öz payı var, hər kəsin öz haqqı var bu evdə, bu mülkdə. Hər anın öz payını götürsün. Nənə, əslində, yəni, bizim, yəni mənim, bu malda mülkdə gözüm yoxdur. Sənə görə. Yani. Hə, bala, uzatma. Durun, çıxın həyətə, güllərə, zada, baxın ağaçlara. Qızım, sən deməyəm, balam. Çoxdan sənin dadlı yeməklərinə yeməmişim. Dur, hazırlaşın. Hə, durun, durun, gedin, ay, durun, gedin. Bir stəcan çay çək gedərik, dur, uğraşmırıq, ha. Alo. Hə. Ha, heç nə, sən göt o 50 mini maşının barda çoxundan apar qoy ofisdəki stolun üstə. Hə, dana mənim stolumun üstə qoy, hə. 15 min də verir Rasimə cib xərç deyiləsin. Hə, puldur dana, hamımız ölüb gedəcək, dünyada kim qalacaq ki? Gözü tox olmaq lazımdır, öpürəm. Hə, ay bala, nə yaxşı gəldin də görün vəziyyətin necədir? Şuray nənə, yavaş-yavaş da elə bizneslə məşğulam, elə 50 min ora, 100 min bura. Mən bir gözü tox adamam da özüm bilirsən, yəni bu ev, mülk, var dövlət, heç vaxt qəti mənim gözümün önündə olmuyor. Mənim üçün həmişə demişəm, əsas fikrim, amalım, can sağlığıdır, ailədir, nənəmdir, nə bilim, yoldaşımdır, yəni belə pul zat boş şeydir. Sağ ol, ay bana, sağ ol. Yaxşı ki, nəvəmi gətirdin. Qoy qalsın, sən özün çıx gedibə. Nə? Sən özün gedibə. Gedim evə? Hə. Gəl sənə evlilik təklif eləyim. Doğan bu dünyanı mənlə digəgəz. Ay bala, nə gözəl səsin var sənin. Ay nənə. Səsəkdim deyə qiymət gələk. Bir dəqiqənin özündə hamı kuma gedir qabağa. Bir dənə qız da olmadıq ki, 5 dənə sponsorumuz çıxsın biz. Nədə, nə olur və? Vicdansı, nədə bir dınqılacaq evə görə nə mənliyini ortaya qoyursan, hə? Sən anladın? Nə olur? Bəlkə bu yerlərdə... Saxla, ay bala, saxla. Saxladım, ay. Nə olur, nətərsən, necə yaşayırsan? Heç nə, aynə, canın sağlıdan, nə arayacağım, dolanıb keçinirəm. Valla, keçən il dara da düşdüm, sazaq vardım, satdım məcburiyyətdən, Allah kastılığın üzrünü qar eləsin. İndi daxili kreditlə bir saz götürmüşəm, ay 75 manat. Onu da verəmirəm. Amma yaxşı ağaçlandı, valla. Nə ağacınlandı bala? Qoz aynı. Qoz, hə, qoz möhkəm olur, bəş saxla, sınmasın. Saz mı aynı? Saz, ay bala, saz, onu deyirəm də, düşər qırılar elər qalar əlində. Saz mı aynı? Hə, bala, hə, saz.
Bəlkə bu yer nərdən bir də bəlkə sürpriz bu gedir. Nənə, uşaqlıqdan səndən bir şey soruşmaq istəyirəm. Bizim bəyən babamız ölüb ki, sən onun şəklini qoymusan bura. Yox, ay bala, sənin bu başı batmış babam var. 85-ci ildən qoşuldu bir Nataşaya, getdi Ursetə. Heç siz də fikirləşmədi. Çox şükür Allaha ki, sizi yeri sahib elədim. Qayıtdı? Yox, ay bala, elə o vaxtdan şəklini qoymuşam bura. Gedəndə də söyürəm belə, gələndə də söyürəm belə. Gec olun bura. Şamil, mən eşitdiyimə görə belə arxeoloji qazıntılar nəticəsində aşkarlanmışam ki, sənin dədən belə xətrinə dəyməsin. Nəslinizin ən səviyyəsiz adamı olub. Gicdəmə, ha, eşitsən məni. Ən səviyyəsiz əmmi olub. Ortancıl əmmi, onun boynu yerə soxmayı. Hər nəyəsə də əsas o da olub. Olub, hə. Düzdür mü? Bildiyimə görə də bu nəsildə heç kimə bir qəpi xeyri dəymir. Orası elədir. Ay, sol, bunu da təsdiqlədin, düzdür mü? Məlumatda sən də oradan. Mən indi bilirəm də, bilirəm. İndi sən hansı üzlən gəlib bu evdən pay istəyirsən? Mən? Gözüksən. Sən kimə deyirsən? Xalam qızını alıb, qəmiş olmuşsan, gəlmişsən çürüqay paxmel burdan pay istəyirsən. Mən nənəmin doğma. Yox. Top doğma, nəvəsi ola-ola, burdan pay istəyəmirəm. Payın artıq olsun, sağ ol. Üzümə ağ olursan, deyən keçmişin yaddan çıxdı. Günah səndə deyil. Səndə deyil, günah məndədir, bilsən niyə? Mən sənin o xalan qızını alanda, şaxtalı bir qış gecəsi bizim toyumuz olanda, toydan bircə gündə, bax, gəldim bana, dedi ki, ay, Rəsul, xalam oğlu Şamilin pulu yoxdur, toya gələndir. Amma mən saldım ürək yumşaqlığıma, insana baxın. Ailə tərbiyəsi görmüşəm səndən fərqli olaraq. Dedim, problem yoxdur, qohumdur, xalan oğludur. Qoy, gəlsin. Mən pul ölüsü döyləm. Eybi yox, telefonunu zalog qoyar, səhər gətirər 100 manatı verər mənim özümə. Gərək mən onda deyərdim ki, kül mənim bu yekə başıma. Gərək elə onda deyərdim ki, gəlmir, gəlməsin. Sağ ol. Hər kəs salam. Evdə nə qədər sakin var, buyursun bura zəhmət olmasa. Salam, Mülük. Əleykümselam. Evin sahibəsi kimdir? Ay bala, ev mənim adım adım. Amma yaşlanmışam, büyün sabahlıqam. Nə vaxta planlaşdırırsın? Gərək birinin adına keçirin. O şəxs işinizdir. Sizə bir kişat xəbərim var. Sizin eviniz düşüb plana. Şirkətimiz tərəfindən yerində 34 mərtəbəli gözəl bir bina tikiləcək. Onun əvəzində də sizə 1 milyon manat pul veriləcək. Anamaya! Hə, bir gözətə. Dində, sanla, bir bölərsiniz. Ay bala, mən 20 ildir burada yaşayıram. Bəlkə mən cəzə vermədim evim sökülməyini. İndi, xanım, mən sizi məcbur eləmirəm ki, şirkətimiz tərəfindən plana düşüb. Əvəzinə 1 milyon pul verirlər. İndi orada mənə görərsiniz, görərsiniz o heç. Amma... Yaxşı, bala, fikirləşərəm. Dediyinə görə minnətdarlıq edirəm. Sağ ol, qardaş, çox sağ ol. Gedirəm, mən əlaqə nömrəmi yollayacağım. Soruşan oldu Şövqü müəllim. Şövqü müəllim. Qapıda dural bilmir. Aynən, elə deyirsən ki, bir də elə deyirsən ki, fikirləşərəm. Bu 1000 manat deyil, 2000 manat deyil, 1 milyon manat deyil. Şəxsən mənə desələr 1 milyon manat, mən bütün nəslimi, var yoxumun evini söhtürərəm. 1 milyon deyil. Sən söhtürəsən. Mən də mənə olum. Yox, söz gəlişi deyirəm. Gedək, gedək fikirləşək. Gedək fikirləşək. Nənənin indamı çox istəyir. Pul gəlir. Sürpriz də bu gələk. Axşamınız xeyirli olsun, xoş gəlmişsiniz bizim kibel parfümə. Axşamınız xeyir, mənə ətir lazımdır. İndiki dövrdə ətir kimə lazım deyil ki? Deməli, bizdə 50 minli ətirlər cəmi 14 manatdır. Əgər yox, siz 2 dənə götürsəz, onda biz onu sizə 28 manata yox, cəmi 24 manata verəcəyik. Əgər belə başqa zövdə istəsəz, bizim regionlarda da kibel parfümün filialları var. Başqa nə kampaniyalarınız var?
Başka qəşəng bir kampaniya var. Zəhmət olmasa yaxın gələ bilərsiniz. Deməli, dükandan istədiyiniz ətri götürürsünüz. Özdə pulsuz, parasız. Sadəcə mən sizə bir kağızla qələm verirəm. Öz nömrənizi yazırsınız, gedirsiniz. Heç olmasa nömrəni verərdim mənə. Nə pis burda ya. Həcəm, neyinirsən orada? Mama ilə babanı istəyəm Fransa göndərmək. Travel'a bakıram, biletler 800 manat, 900 manat. Ay dünyadan bir yer. Ay teknolojiyadan, sivilizasiyadan, nesel de ondan uzak olan adam. Ben sana kesin defa ne dedim ha? Demedim ki bir bilet aktaranda gel bir məsuliyyət dəyir. Ben sana dedim, bak o aviasiyos nokta az var ya, girirsen oraya. Böyle zarafa türlü yüzden çok dünya ciddiğinden iş bildiğinler var. Orada onlar yazıklar da məsuliyyət görürler ki, harada ucuz bilet var, ne bileyim harada elde eləmək olar. Özellikle limon vaxta girip bakmak olur. Sen o 809 manata tapdığın bilet bir de görünür orada çıktı 450 manata, 500 manata. Aynasız çok sağ ol, ben biliyorum ki sen işin mamanı da biletini sen babamı da. Dəyməz ürəyim, sən yenə mamadan demə da biz bunu eləm için 500 manata almışıq, oradan da 400 manat eləmin bizim salarımız olsun. Ayıb olsun. Heç mələm. Hazırda biz Azərbaycanın ən böyük toptan və pərakəndə telefon aksesuarlarının satış mərkəzi olan Modihome mərkəzindəyik. Gördüyünüz bu mağazada bütün telefon aksesuarları orijinal və keyfiyyətlidir. Mobihome mağazalar şəbəkəsinin əsas mərkəzi 28 mayda yerləşən Mobihome mağazası sayılsa da Yeni Yasamalda və 7-ci mikrorayonda filialları var. Və ən əsası bütün Mobihome mağazalar şəbəkəsində bütün filiallarında ayda cəmi 4 gün, hər həftənin bazar günü ay 11 AirPods-lar cəmi 13 manata. Əziz dostlar, gördüyünüz kimi biz hal-hazırda Gəncə şəhərində yeni istifadəyə verilmiş Patrisiya Nail Akademiyasının açılışındayıq və bu mərkəzdə nələr var, onları Xana xanım sizə desin. Kuraman xanımın rəhbərliyi altında bu mərkəzdə dırnaq qaynağı var, tipsi qaynaq var, forma gel var, cırlaq var, pizikür var, manikür var, hər şey var burada, dırnağa hər şey. Deməli, 1.200.000-nə klip. Sonra 100 minlə raskurtka, yox, 1 milyonu 300 minlə klip, çünki adlı sanlı klip olacaq da. Çəkdirirəm, deməli, onun 300 mini getdi, qaldı yerdə 700 mini. 700 minlən, deməli, 500 min raskurtka, qaldı yerdə neçə? 200 min, 200 min də ki, bala-bala xəştəyərəm də. Alo, salam arvat, nə var, nə yox, nə inirsən? Az səbir, qulaq, sözümü kəsmədən bir axıra qədər danışım. Bu gir maraqlan gör bu internetdə aşıqların bu istifadə elədiyi sazların qiyməti nədir, nədir? Hə, 50 min, 60 min, 80 min, Allah 100 min olsun, daha milyonçuq, nəyə inirəm bunun ucuzusunu? Hə, bir də maraqlan gör bir dünya şöhrətli bu aşıqların maşını nədir, onun maddi, onun canıma demən də ondan istəyirəm. Nəyində nəyəcəməz onları mən? Hə, milyonçuyam, gələndə danışacağam, nəsə konturmazdır. Uşaqlara zada salam de, hər kəs salam de, denən varır, bəhməz gəlir. Hə, davay, hə, de yaxşı, davay, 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 davay. Ayrı su, gəl yat da. Deyir, gəl yatayım. Ha, mən burada plan, dızıram, fikir rəşirəm. Əməlli başda götür, roy eləməyim mən. 1 milyon manat deyil. Ha, sən bu qədər pul əvəzkar olduğu bilmirdim heç. Ha, mən bu pul əvəzkarı döyləmək, sən məni başa düşünürsən. Ha, bizim indiyə kimi evimizdə 1000 manatdan çox pul olmuyor. Ha, 1 milyon görürsən sən. Deyirəm, ayrı, qoy bu 1 milyon əlimə keçsin. Sən elə günlər yaşadacaq ki, gözlə inanmayasın. Mənə pul maraqlı deyil, mənə əsas nənəmin can sağlığıdır. Sağ ol, hürmətin artıq olsun, min yaşa. Və mən sənin nənəni fikirləşmirəm. Zeynəbi, sən mən bu küçdə oturub ancaq pul fikirləşirəm. Mən sənin nənəni də fikirləşirəm, bax, ayrı. 1 milyon manatı götürürük, onun 250 mindən nənələ bir dənə qəşək yox, 250 min. Sonra hər nəcə deyil, bir oradan buradan tapıb bir şey alarıq. Qonaq pulda buyuruq cimimizə, indən belə ömrümüzün axırında kimi qəşək günlər yaşayıq. Nəsə, gecən xeyri, mən yatıram. Yatın, mən də yatacaq. Bu, biraz da fikirləşim. 500 minini xərcləmişəm, qalıq 500 minini. Qoy, onu da bir fikirləşim götür, qoy eləyim. Sürpriz də bu görəm. Dişan arası səh dişan. Küçən. Nə qəşək səsin var, həm? Su səh dişan.
Yar gələndə toz olmaz. Ay Allah, bu səs niyə batır axı? Yar gələndə toz olmasın. Elə gəlsin Nənə görəsən neçə dənə qənd? Çıq. Nənə sabahın xeyir. Geyişibsən Ayşan, geyişibsən. Nə sırtıq adam sən əsən. Yaxşı eləm, yemək hazırlam. Bala, neyiniyirsiniz? Nənə, səhər deyəşək səhər yemək hazırlamışam, zaftırıq. Sağ ol, amma mənim xoşum gəlmə bir yaşı. Bana nə mənə hazırlamışam da? Sağ ol, oğlum, düşün, aparın hamısını, çürə açın, gələ bir yerdən yey orada çürə. Təki hər sabahımız belə xeyirrasınsın. Amin inşallah. Deyirəm, aynən, elə dünəndən də soruşmağa utanıram sözün açıq. Elə bu dünəndən bəri elə biz gələndən deyəsən miras, miras, miras. Yəni, ürəyinə başda şey gəlməsin, ha, belə pis fikirləşmə. Bu mirası kimə verəsənsə bunun adını indidən açıqla. Ya, pis mənə də demir, amma biz də həmin adamı indidən aqromlu surətdə təbrik eləyək, da. Hə, day bala, bu evi kimisə adına keçirəcəyim də. Ana, din qızım, aa, özünü sırımız axalan qızın, ha. İndi, ay pay belə gəldi, mülk belə gəldi, sən bu nəsilə heç bir adiyyətin yoxdur, başa düşdün, sənə pay düşmür. Rəsul, oğlum, belə baxanda Şamil düz deyir də, şükür Allah, sənin şəraitin, hər şeyin yaxşı, imkanın yaxşı, sən çıx get. Mən gedim, ha? Gedim. Deməli, siz burada nənə, nəvə birləşib, öz kürəkəninizə deyirsiniz ki, get. Qısa və konkret. Məni bu evdən heç kim çıxarda bilməz. Heç kim. Yadda saxlayın, heç kim. Anna. 3 2 1 transformator. Açtı. Tanrına asar duman. Yok. 3, 2, 1, motor.